Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində yerləşir mənzilimiz. Ümumi bir otaqdan ibarətdir. Tam əşyalıdır. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Ümumilikdə bir otaqdan ibarətdir. Çox əla zövqlə təmir olunub. Tam yaşayışlı bir binadan ibarətdir. Ümumi sahəsi 45 kvadratdır. Müasir təmir olunub, giriş qapısıdır. Burada isə belə bir geniş mətbəx yerləşir. Alıb dərhal kirayə də verə bilərsiniz, yaşaya da bilərsiniz. Çox əla zövqlə təmir olunmuş bir mənzildən ibarətdir. Binanın geniş həyəti. Gördüyünüz kimi geniş həyət bazaya malikdir. Heydər Parkına yaxın bir ərazidə Heydər Parkı görünür buradan. 16 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Mansard deyil, mənzildir, üstü betondur. Mənzilimizin qiyməti 78 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Burada isə yerləşir sanitar qovşağı. Tam təzyiqatdır gördüyünüz kimi. Kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.